Yanvarın 17-sində Bakı Apellyasiya Məhkəməsində Nəsimi rayon məhkəməsinin yanvarın 10-da Milli Dövlətçilik Partiyasının sədri Nemət Pənahlı və onun tanışı Ceyhun Fərzəliyev barəsində 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilməsi üzrə verilən apellyasiya şikayətinə baxılıb. Hakim apellyasiya şikayəti təmin etməyib və birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxlayıb. Xatırladaq ki, Azərbaycan Milli Dövlətçilik Partiyasının sədri Nemət Pənahlı yanvarın 8-də mülki geyimli şəxslər tərəfindən saxlanılaraq Nəsimi rayon polis idarəsi 21-ci polis bölməsinə aparılıb. Pənahlının saxlanmasına səbəb yanvarın 7-də vətəndaş Eldar Rızayevin polisə müraciəti olub. O, Mirəli Qaşqay küçəsində Pənahlı və onun tanışı Ceyhun Fərzullayev tərəfindən yumruq və metal əşya vasitəsilə döyüldüyünü iddia edərək polisə müraciət edib. Hər iki şəxs barəsində Cinayət Məcəlləsinin 221.3-cü, yəni silah və silah qismində istifadə edilən əşyalar tətbiq etməklə xuliqanlıq etmə maddəsi ilə cinayət işi başlanıb. Yaxınlarının verdiyi məlumata görə, əslində Pənahlı namizəd kimi iştirak etdiyi 7 noyabr 2010-cu il parlament seçkiləri zamanı, seçkilərdən sonra mətbuatda, xüsusilə də Nota PS qəzetlərində dərc olunan sərt fikirlərinə görə şərlənərək həbs edilib.